Azərbaycan Müdafiə Nazirliyi məlumat yaydı. Ermənistan silahlı qüvvələrinin baş qərargah rəisinin Azərbaycan silahlı qüvvələrinin bəzi bölmələrinin mühasirəyə düşməsi barədə dediyi fikirlər tam yalandır və növbəti dezinformasiyadır. Bildiririk ki, Azərbaycan silahlı qüvvələri əməliyyat şəraitinə tam nəzarət edir. Strateji təşəbbüs və strateji üstünlük Azərbaycana məxsusdur. Yanlış məlumatlar yayma qəvəzinə Ermənistan tərəfinə ataşçasız haqqda əldə olunmuş razılaşmanı gücləndirməyə çağırır.